Değerli dostlar, çeşitli qalbasalarımız, sosikamız hazırdır. Bundan fərqli təamlar hazırlayacağıq. Daha kip olmaq üçün hər dəfə Mən bağlayım. düyünün alt tərəfindən kəndə bir datıb qarıq. Bugünkü videomuzda biz 5 və ya 6 fərqli kalbasa nevləri hazırlayacağıq ev şəraitində. Siz də bizim videomuzu diqqətlə izləsəz, sizdə də bu alınacaq və ev şəraitində istədiyiniz kalbasanı hazırlayıb özünüz dadına baxa bilərsiniz. Bu kalbasanı hazırlamaq üçün, öyrənmək üçün biz 6-7 kiloya yaxın əti almışıq, hazırlamağını öyrənmişik ki, dəqiq olsun ki, sizlərə də dəqiq göstərək. Yəni bu əziyyətimizə qiymət verərək videonu izləyin, həm sizin üçün xeyir olsun, həm bizim üçün xeyir olsun. Bu videoda biz ev şəraitində hazırlanan servalat, axotnik kalbasası, evdə hazırlanmış sasiska, doktorski kalbasa, toyuqdan və mal ətindən hazırlanan ev məhsulu olan kalbasaları sizlərə təqdim edəcəyik. Videomuz ola bilsin ki, uzun olsun, çünki burada fərqli çeşidlər var. Biz hal-hazırda gələcəyik Səməd ət dükanına və orada o bizə lazım olan əti verəcək və biz o əti bir gün qabaqdan alıb dinləndirməliyik. Getdik. Avam qoy önətərsin. Keyfini alın canım. Bu da Səməd qardaşdır. Kördəxanda Arazı marketindən üzbəyüz. Daimi əti buradan alırlar. Çox keyfiyyətli ət verir bizə həmişə. Ekranda nömrəsini qoyuram. O adam Salyanda yaşayır. Hansı ki bu kalbasanı hazırlanmasını bizə an və an reseptini verib və bizə canlı yanında bizə örgədən. Özü də şəhid atasıdır. Bu kalbasa ədviyalarının, kalbasa doldurmaq ləvazimatlarının, kalbasaya aid olan hər bir şeyi o verir. Resept də verir. Amma biz onu sizə video şəklində çatdırırıq ki, bilin ki, bizə əslində nə lazımdır. Baxın, artıq qardaş bud hissəsindən, bud nahiyəsindən əti çıxartdı. Görürsünüz, bax bu hissəsi. Və malın, inəyin iç yağını yox, bud yağını. Budun üzündə olan quyruq kimi yağıdır. Yəni iç yağı qətiyyən olmaz. Yəni ət seçimində kalbasanız yaxşı alınmağı üçün ət seçimində mütləq diqqət eləməlisiniz. Deməli, dəyərli izləyicilər, biz 7 kilo ət aldıq. Yəni sizə fərqli formada, üsulda kalbasaları göstərmək üçün siz 1 kilo da alıb 1 kilonun reseptini sizə qeyd edəcəm. Öncə onu hazırlaya bilərsiniz. Aldığımız əti soyuducunun iç temperaturu +2 dərəcə olmaq şərti ilə qoyuruq bir gün dincəlir. Ət dincələndən sonra soyuducuda eyni vaxtda soyudu. Yəni ətimiz soyuq halda olmalıdır mütləq. Mən sizə indi 1 kilonun reseptini deyəcəm, amma burada 3 kilonun reseptidir. 10 qram nitrit duzu, 10 qram sadə xörək duzu, 10 qram servalat dadlı ədviyyat, 5 qram bərkidici. Burada onu qeyd edirəm ki, bu donuz qatkısı deyirlər, ondan deyil, yəni bildiyiniz. Bu dəniz yosunlarından hazırlanmış agar-agar deyirlər, ondandır. 5 qram bərkidici, 5 qram aromat qavyadina. Əgər olsa 30 qram kraxmal, kim ki kalbasanı belə içini daha yumuşaq istəyir, biz əlavə eləməyəcəyik onu. Və 5 qram sarımsaq tozu var. Biz yenə də o sarımsaq tozunu istifadə eləməyəcəyik.
təbii sarımsaq əzib içinə əlavə edəcəksiniz. Siz də istədiyiniz kimi eləyə bilərsiniz. Ət soyuq halda çəkilməlidir. Yəni ət qızmamalıdır. Ət ona görə soyuq halda olmalıdır ki, ət çəkən maşından çəkəndə ət oradan diri-diri çıxmalıdır. Əti çəkərkən isə ora biz o təbii sarımsağı əzib və yaxud da ki, xırda-xırda edib ətlə bir yerdə çəkməliyik. Yəni ki, bir ət tullayanda bir də yağı tullayın ki, bir yerdə qarışsın. Əti çəkəndən sonra yoxlayırıq. Əgər ətin temperaturu müsbət 2 dərəcədən yuxarı qalxıbsa da mütləq əti göndəririk soyuducuya ki, ətin soyuqluğu müsbət 2 dərəcəyə düşsün. Hal-hazırda müsbət 11 dərəcədir və biz əti göndərməliyik soyuducuya. Ta ki, ətin temperaturu müsbət 2 dərəcə olana qədər. Soyuducuya qoyduq və yenidən müsbət 2 dərəcəyə kimi soyutduq. Və indi isə ədvalarımızı qatırıq. Əvvəlcədən ölçüb kənara qoyduğumuz ədvaları 100 mg suyla, soyuq suyla həll edirik. Həll olmuş ədvaları ətin üzərinə tökürük və yaxşıca yoğururuq. Qeyd edeyim ki, ət çox soyuq olacaqdır. Əgər əliniz soyuğa dözmürsə də əlcəkdən istifadə edə bilərsiniz. Tez-tez temperaturu yoxlayırıq ki, 12 dərəcəni keçməsin. Təxminən 11 dərəcədir. Onun saqqız kimi bir-birinə belə yapışan belə bir formada bir farş alınmalıdır. Və sonra əti doldururuq pres maşınının içinə. Yəni ət çəkən maşından qətiyyən olmaz. Yəni ki, o ət çəkən maşını var, doldurursunuz, ucluğu taxsız, ondan olmaz. Belə bir pres maşını olmalıdır və yaxud da əl şprisi olmalıdır. Görünmüyor değil mi? Daha kip olmaq üçün hər dəfə düyünün alt tərəfindən kəndə bir dat qırarıq. Bura aşağı salır. Vəssalam, bu formada bağlayırıq.
8. 2 kilodan 4 dənə belə kalbasa çıxdı. İkisini belə toxuduq. Birini bir düyünlü, birini 3, digərini də belə daha 2 elədik. Ki, yəni görək hansı daha gözəl çıxacaq. Və növbəti hazırladığımız axotnik kalbasasıdır. Hansı ki nazik qaba doldurulacaq. Eyni qaydada bütün ədvalar eyni qatılır. Sadəcə olaraq bunun ədvası, yəni axotnikə aid olan ədvanı qatıb yoğururuq. Bunun da iyisi var. Sadəcə olaraq bunun qoxusu bir başqadır. Yalan sıxsın. Bana biraz daha çək. Keçdirək yanında. Sen gel burada kes. Tamam canım. Biraz nazik sırlığı çok. Kalbasaları və axotnikləri qablarına doldurandan sonra soyuducuya qoyuruq ki, isinməsin. Kalbasaları qaba doldurandan sonra bir qazan qoyuruq yekə, yəni kalbasalar içinə sıxışsın. Suyu stabil olaraq 78 dərəcə isidirik. Əgər 80'i keçirsə də altını kodunu azaldırıq və 2-3 dəqiqə gözləyirik ki, stabilləşsin. Yəni diqqət edin ki, istilik 78'i qalxmasın. Əgər 78'i qalxarsa da o bişib kotlet olacaqdır. Ona görə də mütləq burada yanında duraraq suyun stabilliyini, temperatur stabilliyini normaya salırıq. Və onu da qeyd edelim ki, stabil su 78 dərəcəni saxlayandan sonra biz kalbasaları qoyduqca suyun temperaturu düşə bilər. Yəni ondan narahat olmayın. Qayıdıb stabilləşəcəkdir yəni. Kalbasalar soyuq olduğu üçün biz qoyduqca suyu soyudacaq və temperatur düşəcək aşağı. Və sonra yavaş-yavaş başlayacaq qalxmağı. Kalbasaları isti suya salandan sonra saata baxırsınız, düz saat yarım kalbasalar bu formada pişməlidir. Artıq 2 dəqiqə qalıbdır və biz digər sobanı yandırmalıyıq. Dəyərli izləyicilər, deməli nə qeyd edim? Suda bişərkən şüpu beləcə salırıq kalbasanın içine. Kalbasanın içi 68 derece olanda artık kalbasa pişmiş sayılır. Suda kaynadandan sonra evdeki sobada biz kalbasaları kurutmalıyıq. Eğer sizde elektron göstericisi olan veya da mexaniki göstericisi olan istiliği gösteren tokla işleyen soba varsa da temperatürü qoyursunuz 79-80 arası ve stabil temperaturda kalbasaları düzülük ora içeri qurmağa. Qeyd edeyim ki, eğer istilik hem spiralla hem altta da varsa da biz bunu tam ortaya koymalıyıq setkanı ve düzülük bütün kalbasaların hamısını bura qurmağı. İçeri temperatur 80 derecəni keçməməlidir. Eğer sizde de bizi kimi belə qaz sobasıdırsa da bunu tənzimləmək üçün ne edirsiniz? Gördüğünüz gibi burada mən termometre koymuşam mexaniki. Bir şupta salmışıq kalbasanın içine. Kalbasanın iç istiliyini biz burada baxacağıq. 69 derece qoyuruq. Start basırıq.
Yəni ki, 69 dərəcə kolbasanın iç temperaturu keçməməlidir. Və burada temperaturu tənzimləyirik. Baxırıq ki, qapaq açıq vəziyyətdə 78 dərəcədir. Qazı tamamilə azaldırıq. Temperatur düşdü 65-ə və qapağı yavaş-yavaş bağlayırıq. Nə vaxt ki 79-80 dərəcədə stabil qalacaq, qapağı o formada saxlayırıq və 2 saat kolbasaları orada quruduruq. Artıq 2 saat tamam oldu. Bu termometr 2 dərəcə çox göstərdiyinə görə 72 göstərir burada. Və baxaq. Wow! Dərhal bunları indi biz soyuq suya soxmalıyıq ki, soyusun. Harasa bir 20 dəqiqə, 25 dəqiqə qalmalı soyuq suda. Yok yok. İndi isə tüstü aparatımızı dolduraq. Tüstü aparatını doldurmaq üçün bizə lazımdır meyvə ağacının quruları. İndi isə Doktorski və Lyubitelski kolbasasını hazırlayırıq. Bunun üçün bizə lazımdır 12 qram nitrit tuzu, 12 qram xörək tuzu, 30 qram kartof kraxmalı, 12 qram ədviyyat doktorskaya, 5 qram zagustitel, yəni bərkidici, 6 qram sarımsaq tozu və yaxud çəki ilə çəkirsiz 2 diş sarımsaq, 6 qram aromat kavyadina, bir gün dincəlmiş tam yağsız əti soyuducuda 7 dərəcə soyduruq və soyuq halda ət çəkən maşının orta gözündən çəkirik. Əti çəkdikcə sarımsağı maşına atırıq və ətlə bir yerdə çəkirik. Əti çəkərkən mütləq diqqət eləməliyik ki, ətin temperaturu 10 dərəcəni keçməsin. Əti çəkdikdən sonra yenidən soyuducuya göndəririk və müsbət 2 dərəcəyə kimi soyuduruq. Yaxşı.
Əti soyucudan çıxardandan sonra 250 mg soyuq su götürürük. Bütün ədvaların hamısını bu suda həll eləyirik. Və bu prosesi tez-tez eləmək lazımdır. Az-az üydürük və tez soyuducuya qoyuruq. Əti az-az dolduruq, blenderdə üydürük və nəzarət edirik ki, ətin üydərkən temperatur 12 dərəcəni keçməsin. Yaxşı. Bundan kablosu yok. Bu erimiş varyandı. Əti üyütdükdən sonra soyuducuya qoyuruq. Müsbət 5 dərəcəyə qədər temperatur enməlidir. Deməli biz burada əti 2 yerə böləcəyik. 1 kilosunu doktorsk eləyəcəyik sayda, 1 kilosunu isə lübütiysk eləyəcəyik yağla. Basa-basa doldu ki, hava qalmaz. Bunu kim saxlayırsan? Yaxşıdır. Deməli, dəyərli izləyicilər, bir dənə doktorski hazırladıq. İndi isə lübütiyski hazırlayıq. Lübütiyiskin içinə belə az-az yağ tökürük. Çox tökmür, çox tökmür. Hatta bir qaşıq şey, iki dənə da qaşıq. Tamam. Benim burnum var.
əlinlə barı-başı özü yeyir. Suyun temperaturu hal-hazırda gördüğünüz kimi 80 dərəcədir. Kalbasanın bir dənəsinin içinə şupu salırıq. Hal-hazırda 14 dərəcədir. Altına bir şey koyarsın. Koy hamısını. Suyun temperaturu 80 dərəcəni keçməmək şərti ilə kalbasanın iç temperaturu 70 dereceye qalxanda artıq kalbasa pişmiş sayılır. Tam bir saat keçdi. Kalbasanın iç temperaturu hal-hazırda 70 derecədir. Kalbasaları indi buradan çıxardırıq, salırıq soğuk suya. 15 dəqiqədən sonra artıq bunlar da hazırdır. Artıq növbəti gündür. İndi isə toyuq ətindən doktorski kalbasası və sosislər hazırlayacağıq. Bunun için bizə lazımdır 1 kilo bu dibi və bu dibinin sümüklərini ayırırıq, yuyub, qurudub, sonra qoyacaq soyuducuya, ət soyusun. Ət tam 0 dərəcə kimi soyutduq ki, biz burada hazırlayan moment isinməsin. Və soyumuş ətin hamısını maşından çəkirik, 12 qram sarımsaq əlavə eləyəcəyik. Lazım olan ədvalar. 2 kilo toyuq ətidir bizdə. 1 kilosunu toyuq ətindən doktorski eləyəcəyik, 1 kilosunu isə sosis eləyəcəyik. Gördüğünüz kimi burada ədvalar ayrı-ayrıdır. Bizə lazımdır hər ikisinə də eyni qaydada qatılan ədvalar. 1 kilo üçün 30 qram kraxmal, 12 qram nitrit tuzu, 12 qram xörək tuzu, 6 qram zagustitel, 6 qram aromat qabiyə deyiləm. Və burada 2 dənə fərqli ədva var. Bu ədva doktorski üçündür, bu isə sosiska üçündür. Ət isindi deyə soyuducuya qoyduq, plus 2 dərəcə kimi soyutduq. Və ədvaları qatıb indi blenderdən keçirəcək ki, püre halına düşsün. Bütün ədvaların hamısını bunlardan başqa qatırıq hamısını suya. 1 kilo üçün 250 mg soyuq su lazımdır. Az-az edərək tez qablara doldurup soyuducuya qoyuruq ki, blenderdən keçsən hazır ətin temperaturu 10-12 dərəcəni keçməz. Ocağa bir su qoyuruq
və suyu 78 dərəcəyə kimi qızdırırıq. Ətin 1 kiloqramına sosiskanın ədviyasını qatırıq. Ətin 1 kiloqramına da doktorskaya qalbasanın ədviyyatını tökürük. Ət artıq soyuducuda müsbət 5 dərəcə kimi soyudu və indi isə sosis qablarına doldururuq. Ben aldım. Xarab olur. Gündən ağzını tez boğ, suyu saxlayacaq. Çok mümkün ders. Növbəti kalbasamız doktorski toyuqladı. Ona da belə bir enli üzlük var, onu dolduracağıq. Tamam. Sapına bağlı. Su tam 78 derece olandan sonra sosiskanın birinin içine şupu salırıq ve 45 dakika pişiririk. Suyun temperatürü normalde ve sosislerin içinin temperatürü 69 olarsa da artık sosisler pişmiş sayılır. Çıxardırıq ve 15 dakika soyuq suda soyuduruq. Yine de şupu salırıq kalbasanın içine. Suyu 78 derece qızdırmışıq. 78 derecəni keçməməlidir və qoyuruq pişməyə. Kalbasanın iç temperatürü 69-72 derece çatanda artıq pişmiş sayılacaqdır. Artıq kalbasanın iç temperatürü 70 derece çatıb və kalbasa artıq pişmiş sayılır. Soyuq suda kalbasanı 20 dəqiqə soyuduruq.
Bellissimo. Değerli dostlar, aylar önce hazırladığımız camış qatırdı. Bakın hələ nə keyfiyyətli, nə xarab olmuyor, heç nəyin dəyişmir.
Değerli dostlar, artık kalbasalarımız, çeşitli kalbasalarımız, sosikamız hazırdır. Bundan fərqli təamlar hazırlayacağız. İnşallah ki, yaxşı anlaşılır. Yeteceğiz ama. Böğün su çiçeği. Evet. Yeməkdəkisi. Söz böğündür. Evet. Yalnız. Hamı çok sunan su. Kesme şey soyacağım.
Sen kes ben soyayım. Ben onda bas. Beşini tak. 2, 4 elindekiyle bas bunu tak.
görür müsün? Hemen. Sen ver kalır. Yok hiç. Güzel. Lezzet. Bellissimo. Buna biraz uzun bellissimo. Çünkü əziyyəti çox. Bir belə resepti hazırlamaq üçün 4 gün vaxtımız gedibdi. Əməyimizə, əziyyətimizə dəyər verərək kanalımıza abunə olun, like eləyin. Niye? Gəl. Samir gelirsen. Gəldim. Kaçın ulan. Bunlar.
Necə? Bu güllər niyə açmır be? Gələndə də bir dəfə açdı da. Has. Bas. Al güllər bu dəmir qapda. Vaxt keçdi. Ben çekiyorum. Hı. Ne gözəl. Hə. Evet yalnız görsen. Hadi gəlsin, nə sən dedi? Şey, Evden. mantıklı gelmezse. Ateşe baksana. O, Gelmez. Fındık. Kırıyor. Fındık esmesi.